Hindistan Ermənistanla çoxlu sayda raket, reaktiv mermi və sursatların ixracına dair müqavilə imzalayıb. Müqavilələrin ümumi məbləği tam olaraq açıqlanmasa da, yaxın aylarda Ermənistana təqribən 245 milyon AB dolları məbləğində silah göndəriləcəyi bildirilir. Həmçinin Hindistan ilk dəfə olaraq Pinaka çoxlüllüli reaktiv atış qurğularını ixrac edəcək. Bəs görəsən Hindistanın belə bir addım atmasının səbəbi nədir və bu Azərbaycanə qarşı təhdidləri artırırmı? Özünü konkret nöqtədə şərh edən palitoloq Əhəd Məmmədli bildirib ki, bu yaxınlarda sosial mediada dünya üzrə sorğu keçirilib. Sorğunun keçirilməsində məqsəd ən çox islamofobiya olan ölkələrin siyasını tərtib etmək olub. Beləliklə ilk 3-lükdə olan ölkələrdən də biri Hindistandır. Hindistan əhali sayına görə dünyanın ən böyük ikinci ölkəsidir. Amma bu dövlət İslam ölkələrinə, xüsusən də Pakistana qarşı daim müharibələr aparıb. Cəşmir məsələsi bunun bariz nümunəsidir. Pakistanın Azərbaycanla yaxınlaşması Hindistanın Ermənistana olan rəğbətini daha da artırır və İrəvanı dəstəkləməyə sövq edir. Ermənistan isə bundan maksimum yararlanmağa çalışır. Politoloqun sözlərinə görə, rəsmi Bakı başqa ölkələrlə siyasi, hərbi, ticarət aparmasaydı, bu zaman Hindistanın Ermənistana yardımını Azərbaycan üçün təhlükə saymaq olardı. Amma hazırda Azərbaycanın Rusiya, Pakistan, İsrail, Türkiyə və digər ölkələrlə hərbi razılaşması və ticarəti var. Ona görə də Hindistanın Ermənistanə satdığı raketlərin iki ölkə arasındakı balansı ciddi şəkildə dəyişəcəyinə inanmıram. Amma yenə də Azərbaycan ehtiyatlı olmalı və öz hərbi arsenalını gücləndirməlidir. Eyni zamanda Hindistana mesaj göndərməlidir ki, onun bu addımları Ermənistanın revanşist meyllərini daha da artırır. Yəni Azərbaycan bu məsələdə Hindistana ən azı öz etirazını bildirməlidir.